Bu videoya baxan hər kəsə xahiş olunur. Abunə olun. Like qoymağı unutmayın və öz fikirlərinizi şərh bölməsində yazmağı unutmayın. Öncedən diqqətiniz üçün təşəkkür edirəm. Bismillahir-rahmanir-rahim. Auzu billahi minash-şeytanir-racim. Sizə özünə İlahi təqvaya riayət etməyi və haramlardan çəkinməyi və Allahın Halal qoyurduğu nemətlərə inşallah ki daha çox meylli olmağı tövsiyə eləyirəm. Və inşallah ki Allah qatında bənlər işlərdən iki məsələni inşallah ki məhsərinizə arz edəyəm. İslam bizə hər şeyi təqibdir. Kim bizə yaşamağı təqdirir? Kim bizə ədaləti necəki başqaları ilə davranmağı təqdirir? Kim bizə yaşamağı təqdirir? İnsan doğru və düzgün necə yaşamalıdır? Onu təqdirirəm. Bir vaxt var idi ki, peyğəmbər sallavatullah buyurur ki, buyurur ki, peyğəmbər sallavatullah diş şumağı belə baş asıldı ki, belə baş asıldı ki, diş şumaq savabdır. Diş şumaq o qədər buyurur ki, sabahdır ə Allah tərəfindən gələn əgər 1-ci namaz olmasaydı mən deyərdim ki diş fırçamaq bu qədər sizə vacib deyil. Diş fırçalamaq vacibdir. Onda insanlar başa sala bilməzdi ki mikrof nədir? Təmizlik nədir? İnsan ağzından üzr istəyirəm, iğəlmək nədir? Axı bunu O zaman elə bir zaman idi ki, onu başa salmaq üçün hələ o yerə, o dərəcəyə çatılmamışdı. Peyğəmbər ki, öz zamanında bunu buyurdu. Diş şımağın səabı böyükdür İslamda. Buyurur ki, bir dəhə öz dişləri uyuyan insan Elə bir suğab qazanır ki Bəzən buyurunlar ki elə bir suab əldə edir ki insan inanmaz dərəcədə. Həmin səbrin müqabilin Allah bizə özü verəcək. Sən eyni zamanda birinci öz səhədi düşünəsən öz sağlamlığı öz sağlamlığı ki düşünəsən öz dişləri fırçalayanda yuyanda çi o dişlər ki sənə lazımdır ondan istifadə edirsən o olmasa əziyyət çəkəcəksən Allah bu cür ki sənin əziyyət çəkməyi istəmir Xojurçu buyuruqçu öz dişlərinizi vaxtı-vaxtında yuyun, səhər və axşam yuyun. Ona görə ki Allah bu verdiyi nimət ki var insanın ağzında olan dişləri var, yeganə nimətdir ki bunu səbəbi ilə verir. Ona görə buyurur ki onu qoruyun, saxlayın. Və onu vaxtı-vaxtında yumağı isə böyük səvat yazılır. Bütün peyğəmbər buyurur ki, əgər Allah birinci namazı vacib buyurmasaydı, bütün ibadətlərdən ən başdası, birincisi namazdır. Əgər namazı bu qədər Allah mühüm vacib buyurmasaydı, mən deyərdim ki, diş şumaq bu qədər böyük vacibdir və mühümdür. Hər diş şu anda böyük səbəbə dilisə, Eyni zamanda mənim sözümü daha yaxşı yaxşılar təsdiqləyər ki, insana diş nəcür lazımdır. İnsanın dişləri ağzında olmayanda nəcür əziyyət çəkir? Bunu yaxşılar mənim bu sözümü daha gözəl təsdiqləyər. Çünki onlar bunu yaşayır və eyni zamanda bundan daha yaxşı məlumatlıdılar ki, çünki bunlar öz başına gələrək bu hadisəni daha yaxşı dərk edə bilirlər. Allah buyurur ki, öz peyğəmbərlərinə və peyğəmbərlərə buyururlar ki, bu cür buyurur ki, həm o zamandakı insanlara bu cür nə peyğəmbər təqşirdi və bu cür nə dişləri yumağa çaxtırdı? Bilmədi ki, peyğəmbər bunları nə cür başa salsın? Bunları öz əxlaqınla, əxlaqdan başa saldı ki, bu cür başa saldı ki, diş şumağın böyük suabı var. Çün o sənə elə bir lazımdır ki, və həmçinin Üzr istəyirəm sizdən. Allah eləməmişsən, bir insan əgər vaxtı vaxtında öz dişlərini yumaşsa, qarşı tərəfdən oturanda və ya xəttəkin yanında birinə hər oturanda, o danışanda qarşı tərəf yanar, narahat olar, əziyyət çəkər. Bizim İslamımız, bizim dinimiz hər şeyi bizə çatdırır. Köhnə yaxşamaq tərzin bizə çatdırır. Bu gün e, buyuru ki buyuruq ki çatdır, görən ki diş yumağın ya peyğəmbər böyük səabı var. Mikrofon nədir? Üzr istəyirəm. İcəlmək nədir? Məsələ qarşı tərəf ona görə əziyyət çəkə, onlar onu bilirdilər. Buyurur ki dırnaq tutmağı belə. Və buyurur ki peyğəmbər gördülər belə qam küssə içində oturub Allahdan bunlara, Allahdan peyğəmbərə heç bir vəh nazil olmur. Heç bir xəbər yoxdur. Peyğəmbər narahat oldu. Niyə heç bir xəbər yoxdur? Niyə ayə nazil olmur? Gəlməd idilər ki, ya Resulullah, görəsən axı niyə bu cür oldu? Niyə sizə ayə nazil olmur? Peyğəmbər buyurdu ki, nəcür ayə nazil olsun ki, nəcür ayə nazil olsun ki, siz əvvəldə əvvəlki gələn ayələri ayələrə riyyət edəmədisiz? Və buyurdu ki, necə ayə nazil olsun ki, sizlər dırnaqlarınızı belə tutmusunuz. Bəli. Ona görə də bizlər çalışaq. Bizlər çalışaq özümüz özümüzdə Allahın əmrlərinə riayət eləyək və başqalarını da bu yola inşallah dəvət eləyək. Allah-ı hər férrən, izzətinə, hörmətinə, böyüklüyünə və mərhəmətinə ki, Allah bizi bu dünyadan axirətə aparanda həqiqi möminlərdən və Quranda buyurduğu və Quranda tərif elədi ki, O müəmminlər şey buyurur ki, Baqiyə surəsində ən öndə gedənlər, Allahın afverrəm izzətinə və hörmətinə, böyüklüyünə və mərhəmətinə kimi bizlərin ən öndə gedənlərdən qərar verisiniz. Assalamu aleykum və rahmetullahın və bərəkəti. Allah qayğı verməsin. Əgər videodan faydalandınızsa, şərh yazmağı unutmayın və videonu bəyənin ki, daha çox ətrafa yayılsın. Tens və ən əsası kanala abunə olun və buton düyməsinə hətta ki hər dəfə yeni faydalı xeyirli videolar paylaşanda ilk sizlərə gəlsin, çatсын. Növbəti videolarda görüşənədək, Allah amanında.